Maricioso. Komanda qərarı hərbi oyunlarının planına uyğun olaraq praktiki fəaliyyətlərə cəlb olunan birləşmə və hissələr müxtəlif dərəcəli döyüşə hazır olma vəziyyətinə gətirilməsi üçün cəmləşmə rayonlarına çıxarılıb. Təyin edilmiş məntəqə və rayonlarda idarə etmə məntəqələri açılaraq qoşunların idarə edilməsi həyata keçirilib. İdarə etmənin bir məntəqədən digərinə ötürülməsi məşq etdirilib. Birləşmə və hissələrin komplektləşdirilməsi üzrə səfərbərlik tədbirləri qismən yerinə yetirilib. Komplektləşdirmə zamanı bəzi az sayılı ixtisaslı hərbi vəzifəlilərin çağırışı praktiki həyata keçirilib. Təlimlər noyabrın 20-sinə dək davam edəcək.